Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasının efirində tibb xəbərlərinin vaxtıdır. Xatırladım ki, xəbərlərimizə Baku City Hospitalın baş sponsorluğu ilə baxırsınız. Səhhətinizdə hər hansı bir problem olarsa, icbari tibbi sığorta xətti ilə Baku City Hospitalda müalicə və müayinə ala bilərsiniz. Keçək xəbərlərimizə. Əti müsəlmanlara qadağan olan donuzun orqanları bütün dünyada insanların həyatını xilas eləməyə davam edir. Bu dəfə isə Çində dünyada ilk dəfə olaraq donuzun böyrəyindən insana nəql əməliyyatı icra olunub və bunun nəticəsində 62 yaşlı bir kişi sağalıb və hazırda səhhəti normaldır. Detallara baxaq və baxaq görək, həkimlər bu icra edilən əməliyyatı necə dəyərləndirirlər, onların sevincinə şərik olaq. Donuz orqanlarının insanlara nəql edilməsi əməliyyatları davam edir. Bu dəfə Bostondakı Massachusetts Ümumi Xəstəxanasının cərrahları ilk dəfə olaraq insana donuz böyrəyi köçürüb. Prosedur dünyada ilk uğurlu əməliyyatdır. Massachusetts Nəqliyyat Departamentinin menedjeri olan 62 yaşlı xəstə Rick Slyman böyrək xəstəliyindən əziyyət çəkirmiş. Əməliyyat uğurlu keçdiyi üçün tezliklə pasientin xəstəxanadan buraxılacağı gözlənilir. Xəstəxananın böyrək transplantasiyasının tibbi direktoru Dr. Leo Riella mətbuat konfransı zamanı gözyaşlarını saxlaya bilməyib. Həkim bu əməliyyat vasitəsilə dünyada minlərlə insanın xilas olacağını bildirib. Xatırladaq ki, 10 gün əvvəl Çinin Hizhi hospitalında isə kliniki ölüm keçirmiş 50 yaşlı kişiyə donuzun qara ciyəri transplantasiya edilmişdi. Həmin xəstənin də vəziyyətinin qənaətbəxş olduğu bildirilir. Artıq yüzlərlə insanın ölümünə səbəb olan virus Yaponiyada artmağa davam edir və artıq rəsmilər həyəcan təbili çalmağa başlayıblar. Görəsən, dünyada da bu virusun yayılma ehtimalı varmı? Suallarımızın cavabını sujetimizdə. Yaponiyada sürətlə nadir bakterial infeksiya yayılır. Həkimlər infeksiyanın rekord sürətlə yayılmağından narahat olduqlarını bildirib. Söhbət 30%-ə qədər ölüm göstəricisi olan streptokok toksik şok sindromundan gedir. Ötən il 941 xəstədə yoluxma aşkar edilsə də, 2024-cü ilin ilk ayında artıq 378 yoluxma halı müəyyən edilib. Mütəxəssislər 50 yaşdan aşağı vətəndaşların risk altında olduğu barədə xəbərdarlıq edir. Qeyd olunur ki, 2023-cü ilin iyul-dekabr ayları arasında streptokok toksik şok diaqnozu qoyulmuş 50 yaşdan aşağı 65 nəfərdən 21-i dünyasını dəyişib. Dünən Ümumdünya Vərəmlə Mübarizə günü idi və bununla bağlı əlbəttə ki, ölkəmizdə bir çox tədbirlər keçirildi, maarifləndirmə işləri aparıldı. Xatırladım ki, vərəm yoluxucu xəstəlikdir və bundan əziyyət çəkən insanın qab-qacağı, geyimi ümumiyyətlə ayrı saxlanılmalıdır. Bu barədə ətraflı məlumat istəyirsinizsə, mütləq ölkəmizdə vərəmlə mübarizə ilə bağlı assosiasiyaların, cəmiyyətlərin müxtəlif saytları var. Burada məlumatlanın. Sadəcə yadınızda saxlayın ki, ildə bir dəfə, heç olmasa ildə bir dəfə ümumi müayinədə, yəni check-up-dan keçmək çox vacibdir. Çünki bu zaman bədənimizdə, orqanımızda gizlənən müxtəlif xəstəlikləri aşkar edə bilirik və zamanında aşkar olunan xəstəlikləri də müayinə və müalicə etmək həkimlərimiz üçün çox daha asan olur. Check-up üçün isə əlbəttə ki, Baku City Hospitala müraciət edə bilərsiniz. Elə bir çağa gəlib çatdıq ki, artıq uşaqlar ana bətnində kənardan yetişdirilir. Amma daha bir yenilik var ki, bu dəfə alimlər embrionun geninə müdaxilə eləyə biliblər. Bundan sonra uşaqlarınızı hər hansı bir xəstəlikdən qorumaq çox asan olacaq. Üstəlik də onun göz rəngini, boyunu da öncədən sifariş edə biləcəksiniz. Detallara baxaq. Dünyada ilk dəfə genləri dəyişdirilmiş ekiz körpələr dünyaya gəlib. Shenzhen Cənub Elm və Texnologiya Universitetindən He Jiakuili adlı bir alim dünyada ilk dəfə iki sağlam embrionun genomunu dəyişərək uşaqlığa implant edib. Onun sözlərinə görə, hamiləlik Lulu və Nana adlı iki sağlam əkiz qızının dünyaya gəlməyinə səbəb olub. Tədqiqatçının fikrincə, bu işin məqsədi qicsə dayanıqlı uşaq dünyaya gətirmək olub. Gen dəyişmə üsulundan istifadə edərkən analiz göstərib ki, proses uğurlu alınıb. Söhbət CCR5 genindən gedir. Bu gen insanda qiçsin hüceyrəyə daxil olmasına imkan verən zülalı kodluyur. He Jiankuinin yayımladığı videoda prosesin necə baş verdiyi milyonlarla insan qarşısında video vasitəsilə sərgilənib. CRISPR-Cas9 molekulyar aparatı süni mayalanma zamanı atanın sperması ilə birlikdə yumurtaya daxil edilib. Hazırda qızların sağlamlığının normal olduğu bildirilib.
Elektron siqaretlərin ən az tütün qədər ziyanlı olduğu barədə kifayət qədər xəbərlərdə məlumat vermişik. Bu dəfə isə Türkiyəli professor məhz elektron siqaretlərin qadınlarda xərçəng yaratmağı ilə bağlı iddialarla çıxış edib. Baxaq görək professor bu açıqlamalarını nə ilə əsaslandırır? Son zamanlar qadınlarda ağciyər xərçəngi hallarında ciddi artım var. Bunun səbəbi siqaret çəkimi vərdişinin çoxalmağıdır. Türkiyəli professor Cəlal Tekinbaş qeyd edib ki, dünyada xərçəngdən ölümlərin ən böyük səbəbi ağciyər xərçəngidir. Xəstəliyin ən mühüm səbəbi isə siqaretdir. Qadınlarda siqaret çəkimi vərdişlərinin artması ilə əlaqədar bu xəstəliklərin onlar arasında da çoxalmağına səbəb olur. Əvvəllər xərçəng olduğunu bilmədən dünyasını dəyişən insanlar çox idi. İndi xəstəxanalarda tomoqrafiya, biopsiya prosedurları bu kimi müayinə üsulu ilə insanlar xəstəliyinin nə olduğunu anlayır. Elektron siqaretin daha az xərçəngə səbəb olduğu ilə bağlı deyilənlərlə razılaşmadığını ifadə edən Tekinbaş, elektron siqaret vərdişi ağciyər xərçənginə səbəb olan ən böyük faktorlardan biridir deyə qeyd edib. Ağciyər sağlamlığını qorumaq üçün mümkün çirklənmədən qorumaq və radioaktiv maddələrdən uzaq olmaq lazımdır. Əgər iş yerimizdə ağciyər sağlamlığımıza mənfi təsir edəcək tozla qarşılaşırıqsa, uyğun maska taxaraq işləməliyik. Ağciyərlərimizin və ürəyimizin tutumunu artırmaq üçün isə hər gün idmanla məşğul olmalıyıq, deyə həkim bildirib. Maddi durumdan asılı olmayaraq, ağıllı, kamil insan hər zaman özünü yetişdirir və cəmiyyətdə faydalı olmağa çalışır. Amma bu dəfəki araşdırma doğrudan da məni xeyli düşündürməyə vadar etdi. Əslində, sözü gedən xəbərlə bağlı iş yoldaşlarımız arasında bir xeyli mübahisə elədik. Məsələ burasındadır ki, araşdırma deyir ki, kasıb ailələrin uşaqları varlı ailələrin uşaqlarına nisbətən yaddaş baxımından daha zəif olur, hansısa materialı qavrama baxımından daha geri qalır. Bir çoxları bununla razı deyil. Amma düşünsək ki, insan beynini əsasən qidalarımız təşkil edir. Qidalarımızın tərkibində olan vitaminlər təşkil edir. O zaman yəqin ki, bu araşdırma haqqında düşünməyə dəyər. Sujet izləyək. Kasıb ailələrdə olan uşaqlar varlı övladlarla müqayisədə yaddaş və konsentrasiya problemlərinə daha çox meyillidir. Mütəxəssislərin bu tədqiqatı Molekulyar Psixiatriya jurnalında dərc olunub. Qeyd olunur ki, tədqiqatda 9 yaşından 11 yaşına qədər 8739 uşağın məlumatları araşdırılıb. Tədqiqatçılar yetkinlik yaşına çatmayanların beyin fəaliyyətini təhlil etmək üçün funksional maqnit rezonans görüntüləmə məlumatlarından istifadə edib. Alimlər həmçinin emal sürəti, iş yaddaşı, ardıcıl yaddaş, diqqət və dil bacarıqları da daxil olmaqla bir sıra qabiliyyətləri qiymətləndirən kognitiv testlərdən əldə edilən məlumatları təhlil edib. Onlar müəyyən edib ki, yüksək gəlirli ailələrdən olan uşaqlar bu idrak testlərində orta hesabla aşağı gəlirli həmyaşıdlarına nisbətən daha yaxşıdır. Yağış suyu içə-içə 80 yaşına gələn qadının hekayəsini dinləyəcəyik. Baxaq görək, onun bədənində yağış suyundan nələr formalaşıb ki, bu yaşa qədər qocalıb, hələ də bu təbiətin suyundan əl çəkə bilmir. Antalya'daki evində 650 illik quyudan yağış suyu içən 80 yaşlı Əminə Gülay qocalar evində bu sudan qopa bilməyib. Övladlarının gətirdiyi suyu tərifləyən Çakın təsviri mümkünsüz gözəldir, dadı əvəz olunmazdı deyib. Uşaqlıq və gənclik illərini doğulduğu evdə keçirən Əminə Gülay qocalar evində yaşadığı müddətdə alışdığı yağış suyunu tələb etməyə başlayıb. Hər gəlişində anasına bir neçə litr yağış suyu aparan Burçin Çakın özümüz içdiyimiz sudu analiz etdirdim, içməli olduğu deyildi. Mən də ona görə yaşlı anama gətirirəm, deyə bildirib. Boyacı quyudakı yağış suyundan həm su, həm çay, qəhvə, həm də yemək üçün istifadə elədiklərini deyib. Yaxınları bildirir ki, bəzən normal suyu yağış suyu kimi veririk, sağlamlıq problemi olacağından narahatıq. Həkimlər isə 80 yaşlı pasiyentin bu suyu içməyinə qadağa qoya bilmir. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini bizdən izləyin. Çünki bilmək hər zaman bir addım öndə olmaq deməkdir. Mən isə xatırladım ki, xəbərlərə Baku City Hospital'ın baş sponsorluğu ilə baxdınız. İcbari tibbi sığorta xətti ilə bir çox əməliyyatları tamamilə ödənişsiz Baku City Hospital'da icra edə bilərsiniz. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, sağlam qalın.